Zərdab rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən Sarıqaya kənd sakini Mehman Şükürov saxlanılıb. Onun evinin həyətindəki gizli saxlanıcı yerinə baxış zamanı 4 kilogram 785 gram marixuana aşkar edilərək götürülüb. Qeyd edək ki, polislər tərəfindən narkotik vasitələr satış üçün hazır qutularda qablaşdırılmış vəziyyətdə tapılıb. Mehman Şükürov narkotik vasitələrin satış ilə məşğul olduğunu itiraf edib. Fərqli yaşayış yerinə baxış keçirilən zaman eyvanın altında kərpicdən düzəldilmiş gizli yerdə bir ədəd kisənin içərisində 24 ədəd şəffaf salafanda 1 və 2 litrlik 2 ədəd saxsı bankada və 1 ədəd siqaret qutusunda ümumi çəkisi 3041,56 qram olan qurudulmuş marihuana narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Zərdab rayon polis şöbəsi əməkdaşlarının Məlikli kəndində keçirdikləri əməliyyat zamanı isə kənd sakini Səbuhi Qədirov da tutulub. Onun evinə baxış zamanı 481 qramdan artıq marihuana aşkar edilərək götürülüb.